haqqında Bakıda müxtəlif fikirlər var. Bəzilər deyir ki, o virtuozdur. Biz bu sujetdə başqa bir məqam haqqında danışmaq istəyirik. Məlumdur ki, tanınmış şəxslərin Wikipedia səhifəsi var. Hətta istənilən kəs özünə belə bir səhifə aça bilər. Lakin elə insanlar, o cümlədən müğənnilər var ki, Wikipedia səhifəsinə bir dəfə, onu açdıqları gün daxil olub. Səhifələr yenilənmir və məlumat cəmi 4-5 kiçik cümlədən ibarət olur. Güzəlim boyu bəstən, fəqət mən səm tərəsdən. Güzəlim boyu bəstən, fəqət mən səm tərəsdən. Cavad Rəcəbovun Wikipedia səhifəsi isə öz sahibi haqqında az qala hekayə formasında hər şeyi yerli yataqlı, izahlı şəkildə çatdırır. Eyni zamanda səhifənin davamlı yenilənməsi də nəzərə çarpır. Biz buradan Cavad Rəcəbovun anadan olduğu vaxtdan bugünə qədərki yaşamı və fəaliyyəti ilə rahat şəkildə tanış ola bilirik. Sənə mən bülbül zarım, mənə maşiq nə edim? Ay gülüm ruhu dərişan, oldu maşiq sənə aşiq. Ay mənim tazə baharım, o köllümə mehman gəlişindən ürəyimdə məhəbbətim artır hər an. Məsələn, 1980-ci ildə onu Azərbaycanda ilk dəfə peşəkar səhnəyə bir zamanların məşhur Dan Ulduzu instrumental ansamblinin rəhbəri, gözəl piyanoçu, əməkdar incəsənət xadimi Gülarə Əliyevanın çıxardığını bilirik. Həmin ansamblin solisti olan gənc müğənni üçün Oqtay Kazimi, Emin Sabitoğlu, Faiq Sücəddinov kimi bəstəkarların mahnı bəstələdiyini öyrənirik. Zeynəb mi müjdəmi, yoxsa Səlma mı? Ayşe mi Ayten mi yoksa Sevda mı? Zeynep mi Müjde mi yoksa Selma mı? Aslı mı Şirin mi yoksa Leyla mı? Söyle bana güzel ismi ne sen? İfaları televiziyanın qızıl fondunda olan müğənninin Gülarə Əliyevanın vəfatından sonra Bakıdan Lənkərana qayıtmasını, az qala sevdiyi sənətdən uzaqlaşmaq həddinə gəldiyini də bizə onun Wikipedia səhifəsi deyir. Zamanında Cavad Rəcəbovun 10 minlərlə pərəstişkar məktubu aldığını da burada oxuyuruq. Hoş gəlirsən yurdumuza Novruzum, təzə ilim, təzə körpəm tərquzum, bolub yara hər tərəfdə hər yanda. Cavad Əli, şəkil neçənci ilin şəklidir? 1970-ci ilin şəkili. 70? 70. Onda bu saç düzümləri dəbdə idi. Bəli, dəbdə idi. Bütün şəkillərdə, 70-ci ilin şəkillərində hamı saç düzümü belədir. Bəli. Aha. Həm onda mən Teymur Mustafayevin ansamblində... Teymur əmini. Nağra ifa edirdiniz. Bəli. Teymur əmini... Bu da bax, bax bu mənim nağramı. Siz Teymur əmini ansamblində çıxış eləmişsiniz. 5 il. Mən kimlərlə... Mən gör kimlərlə bəhrələnmişəm. Bu yeni nəsil bunu bilmir. Mən Həbib Bayramovcu nağra çalmışam. Əhsən Dadaşovcu nağra çalmışam. Habil Əliyevin uzun illər. Yar səni vəfalı sandım, yar yandım, yandım, yar səni vəfalı sandım. Yarım gəldi elində, onu sevdim könüldə, yarım gəldi elində, onu sevdim könüldə. Yarı alsın elimde, neylemiştim tanrım ya. Yarı alsın elimde, yar yandım, yandım, yar sen vefalı sandım. Yar yandım, yandım, yar sen vefalı sandım. Sonra Əhməd Başxanovun evində mən onu otar çalıb, mən nağra çalmışam 69-70-ci illərdir. Mən bu sənətkarlardan bəhrələnmişəm. Bir məsələyə toxunacağım. Burada neçə yaşınız var? Burada orta məktəbi 70-də qurtarmışam həmən ildə. Sakit olaq, sakit olaq. Orta məktəb. Burada neçə yaşınız var? 17 yaş.
17 yaşınız var. 18 yaşdayım. Aha. 18 yaşınız var burada. Bəli. İndi əvvəlki şəkillər təbii ki belə hamıda vardı bu şəkillərdən. Bir də görürsən ki sənət adamlarının şəkillərini çıxarırlar illər sonra və indi. İndi o vaxt çəkilən şəkillərdə retuş yox, Photoshop yox, heç nə yox. Belə olacaqdı da. Yəni həm də o vaxtın da dövrü var. Aparatlar dəyişir. Televiziyalardakı kameralar dəyişib, işıqlarımız dəyişib, hər bir sahədə inkişaf gedir. Yəni, Cəhət müəllim, biz həmişə sizin haqqınızda danışırıq, sənətiniz haqqında danışırsınız. Amma məsələn, deyirsiniz ki, Habil müəllimlə çalışırdım, Teymur müəllimlə çalışırdım. Onlar sizin istedadınızı görəndə nə deyirdilər məsələn? Mən məsələn, ilk dəfə sizi izləyəndə dedim ki, Allah Taala bu insana nə qədər istedad verib? Şəxsən bu mənim fikrim idi ya, tamaşaçı kimi. Nə qədər enerji var? Biz sizi ilk dəfə, mənim yadımdadır, hətta mənim tələbəm yoldaşım var idi, türkü idi, bərabər izləmişdik. O dedi ki, inanılmaz bir şey dedi, bu nasıl bir... İndi birazdan istəyərim, sizin bir ifanızda işi deyil. Amma dəfələrlə olub, təkrar eləmək istəmirəm, olub da dəfələrlə bizim elə işi ifa eləmişsiniz. Nə deyirlər, məsələn, Habil müəllim sizin yaradıcılığınıza bağlı, nə deyirdik? Habil müəllimlə, bax, YouTube kanalıma girin, Habil müəllimi mən müşahidə eləmişəm. Mən üçün Tormuz səni mən üçün ifa edib, kör qızın manası mən üçün ifa edib, mən də onu oxumuşam. O il 70-69-cu illərdə. 5 il Habil Əliyevlə bir yerdə mən Teymur Mustafayevlə bir yerdə mən onlardan... Görün necə sənətkarlarla çalışmışsınız. Hacı Məmmədov, Əhsən, Dadaşov, Əhməd, Bakıxanov, Təsəd. Mənim 70 yaşı var, mən bunları görmüşəm də. Mən bunlardan bəhrəm. Bir gəncik səsinizdə də bir bambaşqa bir cingiltili bir səsiniz olub. Bir türk karifey ifaçısı var. Ona çox bənzətdim sizin ifanızı. Reklam fasiləsinə bağlanaq. Reklam fasiləsindən sonra o ifanı təqdim edəcəm. Təşəkkür edirik sizə.